Salam, kanalın için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dünən Suqovuşan qəsəbəsi ərazisində minaya düşərək şəhid olan polkovnik Babək Səmidli bugün dəfin olunub. O, doğulduğu Göyçay şəhərinin şəhidlər xiyabanında torpağa tapşırılıb. Mərasimdə çıxış edənlər, Müdafiə Nazirliyinin nümayəndələri, döyüş yoldaşları Babək Səmidlinin şücayətindən, qəhrəmanlığından, döyüş yolundan danışıblar. Polkovnikin tabutuna bükülmüş bayraq general-mayor Hikmət Həsənov tərəfindən şəhidin oğlanlarına verilib. Qarabağ döyüşlərində əsir düşən 28 yaşlı Gəncə şəhər sakini Bayram Kərimovun atası Yaşar Kərimov oğlu ilə bağlı mətbuata açıqlama verib. O, oğlunun əsir düşməsini sosial şəbəkələrdə yayılan videodan öyrəndiyini deyib. Kərimovlar ailəsi övladlarının hansı şəraitdə və necə əsir düşməsi ilə bağlı məlumatlı deyirlər. Sadəcə, Rusiyalı jurnalistin Bayram Kərimovun yaralı halda əsir düşdüyü zaman dediklərindən belə qənaətə gəlirlər ki, hərbiçimiz Şuşa döyüşlərində ağır yaralanıb və əsir götürülüb. Kərimovlar ailəsi Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələri ilə görüşüb. Komitədən bildirilib ki, Bayram Kərimovun harda əsir saxlanılması ilə bağlı qurumda hələlik məlumat yoxdur. Atası Yaşar Kərimovdan övladına məktub yazmasını istənilib. Bayram Kərimovun 3 yaşlı övladı var. Hərbiçimiz Qarabağ döyüşlərinə könüllü qatılıb. Hal-hazırda Kərimovlar ailəsinin bir istəyi var. Övladlarının sağ-salamat ailələrinə qayıtması. Ermənilər tərk etdikləri ərazilərimizdə evlərə, məktəblərə, meşələrə od vurmaqla vandallıqlarını göstərməkdə davam edir. Azərbaycan ordusunun əsgərləri isə erməni mülkü vətəndaşlara əraziləri tərk etməkdə köməklik göstərərək humanistlik nümayiş etdirir. Bu kadrlar Ağdamın Gülablı kəndində çəkilib. Gülablı kəndi Azərbaycana təhvil verilərkən burada məskunlaşan ermənilər əşyalarını çıxartmaq üçün Azərbaycan hərbiçilərindən kömək istəyiblər. Humanistlik nümayiş etdirir. Hərbiçilərimiz onlara yardım edib əşyalarına, malqaranı toplayıb, kəndi tərk etməyə imkan yaradıb. Bu arada sabah noyabrın 25-də Kəlbəcər rayonu təhvil verilməlidir. Ermənistana verilən möhlət artıq başa çatıb. Əli Ermənistan hökumətindən üzülən hərbiçi ailələri itkin düşmüş yaxınlarının tapılması üçün Rusiyanın İrəvandakı səfirliyinə pənah gətiriblər. Onlar səfirliyin önünə toplaşaraq Qarabağdakı Rusiya sülh məramlarından itkin düşənlərin tapılmasına yardım etmələri barədə xahiş müraciəti təqdim etmək istədiklərini bildiriblər. Ermənistanda daha bir nazir istifa verdi. Ermənistanın İqtisadiyyat Naziri Tigran Xaçatryan vəzifəsindən istifa verib. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayıb. Tigran Xaçatryan bu vəzifəyə 2018-ci ilin oktyabrında təyin olunmuşdu. Xatırladaq ki, bundan əvvəl Ermənistanda Xarici İşlər Naziri, Daxili İşlər Naziri, Fövqəladə Hallar Naziri və Ədliyyə Naziri istifa vermişdi. Məlumata görə Ermənistan hökumətinin 80% istifaya göndəriləcək. Dünən Rusiya sülh məramlısı minaya düşüb. Bu barədə məlumatı Rusiya Müdafiə Nazirliyi yayıb. Müdafiə Nazirliyindən bildiriblər ki, Rus zabiti Bakıdakı xəstəxanaya gətirilib. Məlumata görə hadisə Madagiz kəndi yaxınlığında bir qrup Rus sülh məramlısı Azərbaycan Silahlı Qüvvələrinin, Fövqəladə Hallar Nazirliyinin, eləcə də Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri döyüşlərdə ölənlərin cəsədlərini axtararkən baş verib. BMT dekabrın əvvəlində minaların təmizlənməsi üzrə missiyasını Dağlıq Qarabağda yerləşdirməyi planlaşdırır. BMT-nin sülh məramlı əməliyyatlar departamentinə verilən məlumata görə BMT nəzdindəki ərazilərin minalardan təmizlənməsi xidməti dekabr ayının əvvəllərində təcili olaraq xüsusi missiyasının yerləşdirilməsi üçün Dağlıq Qarabağda lazimi yardımı qiymətləndirməyə başlamağı planlaşdırır. Sülh məramlı əməliyyatlar departamentinin rəsmi Missiya açıqlamasında bildirib ki, ərazilərin minalardan təmizlənməsi xidməti təmsil etdiyi qurumun digər ofislərini yerlərdəki ölkə təmsilçiləri ilə koordinasiya edərək missiyanın Dağlıq Qarabağda təcili yerləşməsi üzərində iş aparır. Böyük ehtimalla lazimi yardımın qiymətləndirilməsi dekabrın əvvəlində başlayacaq deyə məlumatda bildirilir.
İspanyanın Castellón de la Plana şəhərindəki hava limanında British Airways aviaşirkətinə məxsus Boeing 747-400 təyyarəsində yanğın baş verib. Yanğın pilot kabinəsində çıxıb. Hadisə yerinə gələn yanğın söndürənlər alovu söndürməyə müvəffəq olublar. Səlahiyyətlərin verdiyi məlumata görə yanğın nəticəsində xəsarət alan olmayıb, amma laynerə ciddi ziyan dəyib. Hazırda faktla bağlı istintaq davam edir. Yanğının baş vermə səbəbi müəyyənləşdirilir. Fransada polislər və jurnalistlər arasında qarşı durma yaşanıb. Belə ki, Fransa polisi Parisin mərkəzində toplaşan qaçqınları qovmağa başlayıb. Jurnalistlər isə həmin görüntüləri kameraya çəkib. Bundan hiddətlənən Fransa polisi jurnalistlərin üzərinə hücum edib, avadanlıqlarını sındırıb. Bəzi jurnalistlər isə həkimə müraciət etmək zorunda qalıblar. Fransada yeni qanun layihəsinə əsasən jurnalistlərə işini icra edən polisləri videoya çəkmək qadağandır. Sözü gedən qanun isə hələ ki qəbul edilməyib. Polietilen torbaların satışını qadağan edən qanun layihəsi təsdiqləndi. Verilən məlumata görə layihə ölkə prezidentinin 2019-cu il 7 fevral tarixli Azərbaycanda plastik qablaşdırma tullantılarının ətraf mühitə təsirinin azaldılmasına dair 2019-2020-ci illər üçün tədbirlər planına əsasən hazırlanıb. Sənədə təklif olunan dəyişiklikdə qalınlığı 15 mikrona qədər olan polietilen torbalarına belə bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik qarışdırıcı çubuq, çəngəl, bıçaq, boşqab və stəkanların sahibkarlar tərəfindən idxalı, istehsalı, ticarət, ictimai iaşə və xidmət obyektlərində istehlakçıya satılması və verilməsi qadağan edilir. Qanun layihəsinin polietilen torbalara münasibətdə 2021-ci il yanvarın 1-dən, digər bir dəfəlik istifadə üçün nəzərdə tutulan məhsullara münasibətdə isə 2021-ci il iyulun 1-dən qüvvəyə minməsi təklif olunur. Qanun dəyişiklik layihəsi müzakirələrdən sonra ikinci oxunuşda qəbul edilib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.